Salam, mən Ayda Mari. Video dərslərimizə xoş gəldiniz. Bugünlərim 2-ci mövzumuza aid testlərin izahatını sizə təqdim edəcəm. Deməli, bəzi testlərimiz var ki, orada diqqət olunmalı məqamlar var. Misal üçün, 2-ci testdə, bu tip testlərdə zaman zərfləri çox önəmlidir. Baxın, deyir yesterday. Yesterday deyirsə, mütləq diddən istifadə olunmalıdır. 3-cüyə baxırıq. Yordan sonra gələn isim birlikdə götürülür və o ismə baxırsınız. Görürsünüz, uşaqlar, həmişə diqqətli olun. You başqadır. Your üstə gəl, isim başqadır. You-la təbii ki, do istifadə olunur, to be-nin A forması istifadə olunur, you-dan danışıram. Amma yo-dan sonra gələn isim əsas rol oynayır. Sənin kitabların desək, cəm nəzərdədir. Sənin qələmin desək, tək nəzərdədir. Burada görürsünüz, lessons cəmdədir. Əgər cəmdədirsə, onda do götürürük. Tək olsaydı, biz onda A-bəndini götürəcəkdik. Bax, elə 4-cü testdə diqqət edin. My cousin, xala uşağı, təkdədir. Yəni, ya idi, ya şidi. Ona görə does götürürük. Language, dil, cansızdır. What language? Hansı dil? Ona görə biz does götürdük. Və yenə qeyd edirəm, hər zaman bu tip testlərdə zaman zərflərinə diqqət edin. Əgər yesterday deyirsə, biz diddən istifadə etməliyik. Və diqqət olunması testlərdən biri də, baxın, 10-cu testdir. 10-cu testdə nəyə diqqət edirsiniz? Bax, your danışmışdım. Görürsünüz, deyir, A bəndində your mother təkdədir. Təkdədirsə, do-nu yoza bilməzdik. Biz does olmalıydı. Doğru bəndimiz B bəndidir. Digərində isə you-nu qoymuşdur. You-na nə olmalıydı? Do olmalıydı. Yəni, bu tip testlərdə fikir verin. You-dur, yoxsa yo-dan sonra olan isimdir. Diqqət olunmalı məqamlarımızdandır. 2-ci mövzumuza aid testlər. 28-ci testdə də bir diqqət yetirək. 28-ci testdə, baxın, your children, yəni cəmdədir. Ona görə mütləq cəmə uyğun şəkildə götürməliyik. Sonra 44-cü testdə diqqət tələb edən testlərdəndir. Diqqət tələb etməsinin əsası odur ki, baxın, ikinci hissəsində flies'dır, yəni indiki zamana uyğundur. Uşaqlar bəzən çaşırlar ki, müəllimə, biz burada didn't götürək, yoxsa doesn't götürək. Deyirəm, oğlum, bax, zaman uzlaşmasında ikinci hissəsində flies deyirsə, demək ki, uzlaşmaya uyğun şəkildə B bəndi doğru bəndimizdir.